Onda heç kəsdən səs çıxma. General Zubov, Dərbəndə alandan sonra bizim aqsaqqalımız İbrahim xan hörmətli səfirlər vasitəsilə ona Rus generallarına qiymətli hədiyələr göndərdi. Rus padişahına öz ixlasını bildirdi. Budur, indi də Sisiyan Böyük Türk sərkərdəsi Ağa Məhəmməd Şah Qacar Rus padişahının istila siyasətinə qarşı çıxaraq Azərbaycanı qorumaq naminə Qafqaza hücum etdi.